Hayır aziz oyun severler. Dalina 7, Valeosa 7, Yetino Vadisi. Yani Kara Adamdan Vadisi. 7. bölüm kaldığımız yerine oyunumuza devam eliyek. Böyle. Oyunumuza devam eliyek. Cemal'i 5. gecenin yatmalıyız. Seferimize. 5. gecenin yatağı. Beşinci gece. Yatağa göre başımıza ne gelecek? Aha. Deməli, növbəti keçən bölümdə bu neçə vaxtı danışırdı, öldürmə, onu öldürün, onu öldürün, bunların başçısı. Getdim onu öldürdüm ki, dincəl də, əl çək, əl çək məndən. Hə, nə olur? Hə. Okey, çakoy deyir canım mənim. Başa düşmürlər ki, bu oyundur. Oyunda sən bulmaq lazımdır. Söz söymürəm, bir şey eləmirəm. Nə deyirəm ki? Burası sən miyəm? Necə yəm elə olmalıyam? Elə bambul kimi sakin özümü ciddi aparsam elə ciddi apar, hə. Oyundur da biraz əhval ruhiyyə yuxarıda olmalıdır bu oyundur, canım mənim. Aha, gəlirlər üstümüzə. Hardan gəlirlər burası da? Görək hardan gəlirlər. Hədə gəlin öldürün, deyirəm. Ага. Сжигайте укрепление! Искатели пламени в бой! Берегитесь мин! А вот он я отдал. Окей. Qəşəng. Çıxın da qabağıma. Aaa. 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 Sonra. Aha. Okey. Okey, şturm abi ki. Şturm abi ki. Haydi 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 haydi. Sürətli sürətli. Pulemyot. Aha. Ola. Bırak da pulemyot yandı. Yandırdı. Kaşan yetinde bile durdu kara adamını. Aha. Искатели пламени в
Ne oldu ya, her yanına hücum elettiler ki bize. Koşa. Geti. Kaç. Öldürdü. Kaç. Kalk. Geldiler, bombalardandı. Kaç. Farklı da. Patlattılar bizi. Okey, kaç. Öldürdü. Zadanya fravalli, acı oldu. Çok teessüfler olsun ki uduzduq, öldürdüler, uduzmak istemirdim. Yetlerine çok, nece diyeyim? Çok. Heyf, ev yok, tezden oynayak. Neyin yok canım benim? Okay. Okay. Düz ol. Ala. Ses. Okay. Geçtik. 5. gecəni də keçdik. Okay. Düz öldüm ama öldüm yani ölmədim. Tez partlatdılar. Ev yox. Gedər yenə də.
Hava soğuyup kar yağır konkret. Minalıyıq hər yana. Mina ataq. Gəl burada başımıza oyun çıxsın. Burada. Hədə tuturla. Okey. Minalıyıq hər yanı. Növbətə gecədəki. Başımıza Sofina'mız kurtardı. Geçek Geçek Növbəti missiyamıza keçək. Hamısı alınıb. Overpass. Unikal, yox, Fridmet'dən görək nəyimiz var. O da alınıb. Unikal, bir overpass. Aha, vay bir fırsat. Okey. Görək nə deyir? Acı prium acı. Eşdirəm. Eşdirəm acı eşdirsi. Efirdə də acı. Da. Eşidirəm. Canım benim. Еще нет, но уничтожу. А как там пилот? Он с тобой? Нет. Пилот и сэндэн, ты делил. И ее гонда алмал. Я понял. Он... Кира приняла его. Кира он габлет, не азырт. Святыня спрятана на вершине горы Хаджура Амака Хатама. Окей, нет проблем. Хаджура Амака Хатама. Тут самая заметная гора. Мы найдем тебя. Отлично. До встречи. Осторожнее, Джай. Золотой путь и так потерял немало людей. Окей. Ой-ой-ой-ой-ой. Сегидо гайбе. Вай-вай-вай. Где ты, где ты, где ты? Kartada zəhmət qalmayan quranı hara doğru? Ha, burdadır. Bugün burada. Navikimizi də açaq. Nəyimiz var? Okey. Okey. Getdi, getdi, getdi. Dəhşət qar yağır. Çavuğun. Tufan, cəhənnəm. 1000 metr məsafə qalıb. 950 metr. Okey, 9 metr. Uşaqda yet var idi. Aşağıda yet var. Necə vurduq onu? Qəşəng vurduq. Gözünə. Yox, nəyəsə getdik. Oy, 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 irəllədik. Oy, oy, oy. Yollar, oy, oy. Yollar, oy, oy, oy. Dağlar, yollar o, dağlar o,
Ay. Girmə də. Bir karış. Aha. Okay. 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 Çıxaq ora. Okay. Çıxaq ora. Dəhşət soyuq. Maska lazım, kislorodlu maska lazım. İki nəfər orada. Aha. Uyuuu, gəldi. Bunu götürməliyik. Onlar mübahisə eləsinlər. Biz də gedək. Ha, vururlar uşaqdan, dəhşət dərəcə vururlar. Qalxdım. Öldüm. Lazım deyil öldürmək, qalxaq yolumuza davam edək. Zadanya provalidə, niyə? Nəfəs ala bilmirəm. Dışarı, nəfəs ala bilmirəm canım yəni. Okey. Onları öldürməliyəm birini, səhvən ölürsə. Maskasını götürməliyəm. Şöyle maskasını götürdüm. Kislorod. Kislorod qalxdı. Okey. Öldürürsən öldür, deyir yavrum söz. Öldürürsən öldür. Aha.
Merhaba. Hop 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 hop. Ala, ala. İnce. İnce. Gidek. Ha, nədir? Çıxdıqca çıxıram hündürlüyə. Okey. Çıxdı. Nə oldu bak? 6128 metrdən sayısına hündürlükdə. 20. Ay, gəldi, gəldi, dalımızı gəlir. Öldü. Orada ne var ya? Gidek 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 gidek. İçeri girməliyik. 2 saat o girdi içeri. Aha. Aha. Final bölüm oxşuyur deyəsən. Sardayıq. Oy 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 oy. Okey. Başımızın üstündə sakit durmaq lazımdır. Sakit, sakit, sakit. Çıx get də. Hə, get. Özvə gəl, acıca özvə gəl, qaqaş. Ataş özvə gəl. Ola da, ola, ola. Kaçtı, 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 kaçtı. Okey, kaçtı, kaçtı. Aa, tez, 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 tez.
Tez. Gəlib dalınca. Koç. Tez. Kaç ne zaman? Oy köşeyi vurdum. Vurdum. Sendir bizle gideceksin niye? Ayda şu kar adamla çevrildi. Kar adamla döndü. Kar adamla döndü. Kim aldı? Düz bilirdim. Gökkuğum. Şu daha go. Demek böyle izler. Bu final bölümüydü. Bitirdi bunu. Şerhler yazın. Abone olun. Videonu beğenin. Videonu paylaşın sitelerde. Ne bileyim WhatsApp'ınızda, Viber'ınızda, Imo'nuzda paylaşmalar edin. Yani silkasın. Bakış kitlesi çoxalsın. Növbəti oyunda görüşərik. Özünüzə yaxşı baxın. Allah amanında. Hələlik.